Oktyabr ayının 19-unda Bakıda 28 mayda kütləvi icazəsiz aksiya keçirilib. Aksiya zamanı yüzlərlə insan saxlanılıb. Onların arasında Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli də vardı. Əli Kərimlinin həbs görüntülərini izləyərkən müşahidə edirik ki, onu həbs edən polislər ona qarşı fiziki təzyiq göstərib. Azərbaycan Xalq Cəbhəsi Partiyasının mətbuat katibi Natiq Ədilov bu barədə öz Facebook səhifəsində məlumat paylaşıb. Stat. Əli bəyə qarşı saxlanılarkən kobud davranış edənlərin təkcə ad və soyadlarını inboxa yazanla 2000 avro vəd edirəm. Birinin adı olacaqsa 500 avro. Bunu polisin içindən deyən olsa, polis olduğunu inandırıcı dəlillərlə təsdiqləməklə 3000 avro. Statın sonu.